Xəzər TV-də yayım olan 5-də 5 verilişində təhsil haqqını ödəyə bilməyən tələbələrə kömək etmək kampaniyası davam edir. Axşam az xəbər verir ki, verilişə ötən gün əməkdar artist Vasif Məhərrəmli, müğənnilər Elton Hüseynəliyev, Xatirə İslam və aktyor Müşfiq Şahverdiyev qonaq olublar. Veriliş zamanı tələbələrə kömək edilməsindən söz açılıb. Hamımız bu kampaniyaya qoşulmalı, yardım etməliyik deyə Elton bildirib. Aparıcı Zaur Kemal da müğənnilərə üzünü tutaraq, hərəniz 500 manat ödəyin. Həmin an Müşfiq Xatirənin qanı qaraldı. Nə olub? Yarım saatlik toya 5-10 minə gedirsən, sözlərini söyləyib. Xatirə isə yardım etmək istəmədiyini bildirərək, 15 adama bilet almışam, mənim pulum yoxdur, Vasif versin deyib. Vasif Məhərrəmli də 500 manat ödəməyə razılıq verib. Daha sonra Xatirə Vasifdən ayağını, böyrəyini istəyin, amma pulu yox. Cavabını bildirib.